2000-ci ildə bir çox dəyişikliklər oldu, amma məncə bunlardan ən yaxşı süni zəkalar idi. İnsanlar necəsə bu alətlərdən pul qazanmaq yöntəmləri tapmışdılar. Amma yaxşı xəbər bundan ibarətdir ki, bu alətlər və yöntəmlər 2024-də də keçərli olacaq və bu videoda sizə 2024-də AI vasitəsilə özünüzə gəlir yarada biləcəyiniz alətlərdən bəhsedəcəm. Hamı bilir ki, vebsaytları düzəltmək və dizayn etmək çox çətin bir işdir. Amma bir süni zəka aləti var ki, həmin işləri çox asan şəkildə və qısa müddətə həll edə bilir. Bu alətin adı tenweb.io-dur. Süni zəka ilə işləyən alət olduğuna görə siz sadəcə vebsaytınızın hansı tərzdə olduğunu yazırsınız və həmin vebsaytı sizin istəyinizə, istədiyiniz rənglərə görə və istədiyiniz dizayna uyğun olaraq düzəldib sizə verir. Bu təxminən 1-2 dəqiqə vaxtınızı alır, amma təsəvvür edin ki, siz bu vebsaytları xarici müştərilər üçün və yaxud elə Azərbaycan daxilində yaşayan müştərilər üçün hazırlayırsınız. Bayaq da dediyim kimi, bu iş çox çətin olduğuna görə və vaxt aparan olduğuna görə bizneslərin çoxu vaxtını bunu sərf eləmək istəmir və freelancerlara bu işləri tapşırırlar. Deməli, bunda 2 yöntəm var. Birinci yöntəm ondan ibarətdir ki, siz vaxtınızı aparmadan özünüz üçün bir vebsayt hazırlaya bilirsiniz. Əgər işiniz üçün bir vebsayt lazımdırsa, bu AI sizə çox kömək edəcək. Amma ikinci yöntəm, yəni bizə ən maraqlı yöntəm ondan ibarətdir ki, bu süni zəkadan pul qazanmaq. Göründüyü kimi freelancer saytlarında, məsələn Upwork, Fiverr, bu başqa freelancer.com kimi saytlarda çoxlu vebsayt düzəldənlərə ehtiyac var. Eləcə də Azərbaycan daxilində də vebsayt düzəldənlərə ehtiyac var. Biz bu işi bazardakı digər rəqiblərdən daha qısa müddətə və daha aşağı qiymətə həll edə bilərik. Deməli, ilk növbədə müştəri tapmaq lazımdır ki, həmin müştəriləri də xarici platformalardan ya da ki, Azərbaycan daxilindən tapmaq mümkündür və tapandan sonra həmin müştərinin istəyinə uyğun olaraq AI vasitəsilə dizayn edilmiş saytları hazırlayıb göndərmək mümkündür. Vebsayt düzəltmək təbii ki çətin işdir, amma bundan da çətin bir iş var ki, həmin vebsaytın daxilindəki materialları yazmaq. Yəni copywriting. Copywriting ümumilikdə yazı işləri olaraq gedir. Burada reklam mətnləri, blog mətnləri, skriptlər, video ssenariləri və hər şey olaraq adlandırmaq mümkündür, amma copywritingin ən önəmli xüsusiyyətlərindən biri ondan ibarətdir ki, insanlar sizin yazdığınız şeyləri oxumalıdır. Yəni cəlbedici bir yazısı olmalısınız. Burada da bizə kömək edən Jasper AI olacaq. İşinə bir də süni zəka modelləri edir, bayaq qeyd etdiyim kimi blog postlar hazırlayır, mətnlər hazırlayır, reklam mətnləri hazırlayır, sosial media mətnləri hazırlayır. Yəni mətnlə əlaqəli olacaq bütün şeyləri hazırlayır. Hətta kod belə yazır. Eləsə bu süni zəkanı da bayaq bəslədiyim Tenweb kimi müxtəlif vasitələrdə istifadə etmək olar. Məsələn, tapdığımız müştərilərə bu süni zəka vasitəsilə mətn xidmətləri, copywriting xidmətləri, reklam mətnləri xidmətləri, blog post məzmunu xidmətləri təklif etmək olar ki, bu işi görən yüzlərlə insan var. Elə bu işi təklif edən saytlar arasında gəzəndə bunu da görə bilirik ki, həmin təkliflər arasında müxtəlif başqa xidmətlər də var. Məsələn, qısa video editləmək. Dokun yaranması ilə qısa videolar hal-hazırda ən çox istifadə olunan video yöntəmləridir. Ona görə də qısa video hazırlayan şəxslərə çox ehtiyac var. Elə isə Opus Pro adında bu süni zəka bizə kömək edə bilər. Bu süni zəka ümumilikdə böyük videoları kiçik hissələrə bölür və həmin hissələrdə viral olabilmə şansı olan hissələri, yəni qısa videoları seçir və bizə göndərir. Üstəlik həmin videoların üstünə müxtəlif yazılar, captionları artırır ki, bu da bizim işimizi xeyli asanlaşdırmış olur. Qısa videolara bölündükdən sonra kənarında həmin videoların viral olma şansını və göstəricilərini görmək mümkün olur və deyə bilərsiniz ki, bu bizim nəyimizə yarayacaq. Bundan yerdə iki üsulda istifadə edə bilərik. İlk növbədə bu videoları YouTube Automation üçün, yəni xarici bir kanal üçün istifadə edə bilərik ki, həmin kanala videolar hazırlamaq bizim çox vaxtımızı almasın və sürətli şəkildə videolar hazırlayaq və baxışlar əldə edək. İkinci növbədə həmin videoları editləmək xidmətini yenə freelancer saytlarında ya da Azərbaycan daxilindəki bizneslərə təklif etmək mümkündür. Bu arada bəzi süni zəkalar, bəzi saytlar və bəzi alətləri var ki, biz onlara giriş edə bilmirik, çünki Azərbaycandan daxil oluruq. Üstəlik elə saytlar var ki, bizim məlumatlarımızı gizli şəkildə oğurlayırlar ya da bizdən nələrsə istəyirlər və biz onun nə olduğunu bilmirik. Bunun üçün kompüterinizə GoLogin adında bu proqramı yükləməyiniz kifayətdir. Proqramı yükləyib qeydiyyatdan keçdikdən sonra sizin önünüzə müxtəlif panellər çıxır və həmin panellərdə siz brauzerinizin bütün ayarlarına hakim ola bilərsiniz. Məsələn, bookmarklar, extensionlar, saytın bizə verə biləcəyi icazələr, saytın bizdən nələr istədiyi və hər şeyə sahib olmuş olursunuz. Üstəlik proxy-dən istifadə etmək mümkündür ki, məsələn, Azərbaycanın daxil olmadığınız bir sayta başqa yerlərdən daxil ola bilərsiniz. Məsələn, Amerika, İngiltərə, Avropa, başqa istənilən ölkədən daxil olmaq mümkündür. Sadəcə orada özünüzə yeni bir profil açıb istədiyiniz ayarları qoşub və həmin ayarlarla internetə girməyiniz mümkündür. Bundan əlavə GoLogin vasitəsilə sosial mediada çoxlu hesablar açmaq mümkündür. Məsələn, çoxlu YouTube kanalları, çoxlu Instagram hesabları, Facebook hesabları, TikTok, LinkedIn hesabları açmaq mümkündür ki, bu da bizə çox kömək edir. Elə isə açıqlamada və şərhlərdə verdiyim link vasitəsilə GoLogin-ə daxil olub incələ bilərsiniz. Elə videolardan YouTube Automation-dan bəsləyərək mütləq Elavon Labs-dan bəsləməliyik. Elavon Labs bir səs generatorudur və həmin sayt vasitəsilə müxtəlif şəkildə səsləri yazılardan çevirmək olur
Məsələn, hər hansı bir mətniniz varsa, həmin mətni yazırsınız ora və Elon Labs sizə orada istənilən tonda, istənilən xarakterdə və istənilən özəlliklərə sahib səslər təqdim edir və həmin səslər vasitəsilə siz də təbii ki, mətninizi səsləndirirsiniz. Bunu yenə müxtəlif şəkildə istifadə edə bilərlər. Məsələn, reklam mətnlərini səsləndirməkdə istifadə edə bilərlər və yaxud müştərilərə təqdim etdiyimiz video xidmətini səsləndirməkdə istifadə edə bilərlər. Ya da ki, bayaq qeyd etdiyim kimi YouTube Automation işində istifadə edə bilərlər. Elə səs demişkən Hazel.ai-dən bəhsləmək lazımdır. Çünki demək olar ki, mənim bu il gördüyüm ən maraqlı web saytlardan, yəni süni zəkalardan biridir. Deməli, Hazel.ai nə edir? Sizin səsinizi, sizin videomuzu fərqli bir dilə tərcümə edir. Amma tərcümə edəndə elə edir ki, sanki sizin videonuz dublaj olur. Daha doğrusu, sizin ağız hərəkətlərinizi və edəcəyiniz hərəkətləri sırf həmin dilə çevirmiş olur. Məsələn, mən hal-hazırda Azərbaycan dilində danışıram, amma Hazel.ai vasitəsilə mən tamamilə dəyişib videonu ingilis dilinə çevirə bilərəm. Üstəlik, izləyən şəxs onu başa düşəcək ki, mən sadəcə ingilis dilində danışıram. Yəni hansı dillə tərcümə olunursa, həmin dildə də mənim ağız hərəkətlərim dəyişəcək. Bu bizə çox böyük imkanları verir. Məsələn, YouTube-da hazırladığımız videoları xarici kanallar üçün çevirəndə bundan istifadə edə bilərlər ya da ki, bunu bir xidmət şəklində insanlara satmaq olar. Növbəti olaraq Pika.ai-dan bəhs etmək istəyirəm, çünki Pika.ai bizə dizayn eləməkdə, sosial media postları, dizaynları, prezentasiyaları və bu kimi şeyləri hazırlamaqda kömək edir. Əgər bizim dizayndə heç bir təcrübəmiz yoxdursa, bizə müxtəlif mock-up-lar verir, materiallar verir və peşəkar şəkildə bunları bizim üçün hazırlayır. Bunu yenə də öz səhifəmiz üçün istifadə edə bilərik ya da ki, müştərilərə bu xidməti sata bilərik. Elə şəkillərdən davam eləmişkən, son olaraq dizayn işləri görən bütün alətləri nəzərdə tuta bilərik. Məsələn, Canva-nın özündə də bu işləri görən bir süni zəka aləti var. Daha sonra Leonardo.ai-dən bəhs edə bilərik. Hal-hazırda demək olar ki, bir neçəsini, önəmlilərini ekranda görürsünüz. Bu alətləri nə cür istifadə edə bilərik deyirsiniz? Sən mənə görə bu alətləri print on demand işində istifadə etmək olar. Məsələn, hər hansı bir dizayn hazırlayanda tişörtlərin üzərinə, hoodie-lərin üzərinə və yaxud fincanların üzərinə bu istənilən şey ola bilər. Bu dizaynları süni zəkalarla hazırlamaq bizə həm çox vaxt qazandırır, həm də ki, daha keyfiyyətli işlər ortaya çıxır. Yəni nə qədər peşəkar dizayner olsanız belə bu alətlər ən azından bizə çox böyük miqdarda vaxt qazandırmış olur. Ona görə də print on demand işində bu alətləri istifadə etmək mümkündür. Beləcə daha bir videonun sonuna gəlmiş olduq. Bu arada Instagram'da, TikTok'da qısa videolar şəklində bu alətlərin, hətta daha fərqli alətlərin videolarını hazırlayıram. Əgər maraqlıdırsa onlardan baxıb məlumat ala bilərsiniz. Hələ isə bu qədər, özünüzə yaxşı baxın.